ətin qiymətinin bahalaşmasının əsas səbəbi nədir? Son zamanlar əhali arasında bu biraz narazılığa səbəb olur. Səbəb odur ki, qardaş, rayonda ətlər bahalaşır. Rayonda bahalaşdığına görə burada da məcbur qiymət qalxır da. Bahalanmış bunlar. Biz də istəyirik ki, ucuz olsun. Bu alverə təsir edirdən aldı. Alver demək olar ki, zəifləyib. Son günlər Azərbaycanda ərzaq məhsullarının qiymətində sürətli bahalaşma müşahidə olunur. Mal və qoyun ətinin bahalaşması daha çox nəzərə çarpmaqdadır. Belə ki, ötən il 6 manata satılan mal əti hazırda 11-12 manata satılır. Qəssab İlham Əliyev Kanal 13 müsahibəsində ətin qiymətinin bahalaşma səbəblərindən danışdı. Bizə sərf eləmir. Rayonda bahalaşdığına görə burada məcbur qiymət bahalaşır. Yəni bizdə bir şey yoxdur burada. Rayonda bahalaşdığına görə burada da bahalaşır. Siz heyvanları rayondan alırdınız, yoxsa rayondan bura gətirirdilər? Yox, rayondan alıb gətiririk də bura, rayondan alıb gətiririk bura. Hansı rayonlardan? Bərdə, Ağcabədi, Beyləqan biz onu. Fermerlər də adətən deyirlər ki, qiymətin bahalaşdırmaqlarının səbəb, yəni yemin qiyməti bahalaşması. Yox, onda təsiri var. Bütün hər şey qalxdığına onunla əlaqədar avtomat qiymət də qalxdı da. Hər şey qalxıb deyə, onunla əlaqədar hamısı qalxır da burada. Belə bir şey deyil. İndi nə gözləyirsiniz? Yəni ətin qiymətində ucuzlaşma baş verə bilərmi? Bunu həm də mövsümü xarakterli də olduğunda deyirlər. Yəni indi biraz mal heyvan az olur. Yəni ona da bağlayanlar var. Əksinə hələ indi qışdır, ət biraz bolluqdur. Yəni yayda necə olacaq onu bilmirəm. Yayda daha çox bahalaşma gözlənilir. Çünki yayda ət qıt olur da. Biz mal əti yayda daha qıt olur. Quzu çox olur amma mal əti qıt olur. İndi onu gələcək göstərər da bilmirəm vallahi. İndi onu gələcək göstərəcək. Nə olacaq? Biz indən heç nə deyə bilmərik.